Bu da belə. Bəylər Əyyubovun qardaşı oğlu, Dəniz Gömrüyünün rəisi general Həsən Əyyubov da vəzifədən azad olundu. Dalından dəydilər. Hansı ki, dəfələrlə onun haqqında ifşa edici videolar paylaşmışam. Formada, general formasında bazlığa yedirdi. Yadınızdadır, həmən generaldı. Eninin uzunu 1-dir, 200 kiloya olmuşdu. Haram yeməkdən haram bədəninə də hopmuşdu. Arıqlaya bilmirdi. Həmən Həsən Əyyubovun da dalından dəydilər. Onun bütün yaramazlıqlarını faktlarla ifşa etdim və bu da nəticəsi. Buradan Dövlət Mühafizə Xidmətinin rəisi Fərid Əsgərova məndən daha bir 5. Davam elə. Bəylər Əyyubovun Müdafiə Nazirliyində, Daxili İşlər Nazirliyində, polisdə, xüsusilə də DTX-da çalışan bütün qol qanadını sındırmaq lazımdır. Onlar bu dövlətə ləkədir.